بسم الله الرحمن الرحيم. الركن الرابع من أركان الإيمان، الإيمان بالأنبياء والرسل عليهم الصلاة والسلام. İmanın rükünlərindən dördüncüsü Allahın göndərdiyi rəsullara və nəbilərə iman gətirməkdir. Nu'min bi'annahum 'abidun la ya'budun rusul la yukezzibun alayhimussalatu vesselam. İman gətirir ki, onlar qullardır, ibadət olunmazlar və Allahın göndərdiyi rəsullar da yalanlanmazlar. Wa anna Allah arsalahum wa awha ilayhim. Allah Azze ve Celle onları gönderip ve onlara vahy etmiştir. Ve ayyadhum bil ayat. Allah Azze ve Celle onları delillerle, mucizelerle teyit edip güçlendirmiştir. Naam. Ve annahum addu el emane lati etemenahum Allah Subhanahu ve Teala. Allah Azze ve Celle'nin onlara verdiği emaneti onlar hakkıyla yerine getirirler. Ve nasahu el umme akmel nasahu ve nasahu el enbiya ve rusul aleyhissalatu vesselam. En güzel nasihat eden Allah'ın gönderdiği peygamberler ve nebilerdir ki onlar ümmətə ən gözəl şəkildə nəsihət ediblər. Və bəlləğul bəlağəl mubin, ləm yəktumu şeyən. Və ən gözəl şəkildə, ən açıq aydın şəkildə haqqı bəyan ediblər, çatdırıblar və heç bir nöqtə qədər bir şeyi də gizlətməyiblər. Və cahadu fillə haqqə cihadi, bəzəlu qayətəl cuhud və ətu bi cəmiyən vəl cihad. Allah yolunda haqqı ilə cihad ediblər və cihadın bütün növlərini də həyata keçiriblər. Nü'min bihim və bimə'ləmən Allah subhanə və teala min əsmaihim. Biz onların hamısına iman gətiririk və Allah Azze və Cəllərin bizə adını xəbər verdiklərinin hamısına iman gətiririk. Və sifatihim. Onların sifətlərinə də iman gətiririk. Və ayət ləzi ayduhum Allah subhanahu ta'ala biha. Allah Azze və Cəllərin onlara göndərdiyi möcüzələrə də iman gətiririk. Və bəcəmi'il əxbar ləti cəhət anhum. Onlar haqda gələn bütün xəbərlərə iman gətiririk. Və ənə əvvəl ənbiyyə Adəm aleyhissalatu vesselam. İman gətiririk ki, peyğəmbərlərin ən birincisi Adəm aleyhissalamdır. Və əvvəl rusul Nuh aleyhissalatu vesselam. Nəbilərin davulçusu ən birincisi Adəm aleyhissalam, peyğəmbərlərin də, rəsulların da ən birincisi Nuh aleyhissalamdır. Xatəməl ənbiyyə rusul Nəbiyyənə Muhammed aleyhissalatu vesselam. Nəbilərin və rəsulların da sonuncusu Muhammed sallallahu aleyhi ve sellem. Mən iddə'an nubuvvə əvəl risalə bə'd məvtin nəbiyyə sallallahu aleyhi ve sellem huvə Allahi kəzib və kafir kufran əkbər nəsəl-əfi və səlamə və Allahu ələm. Kim Muhammed sallallahu aleyhi ve sellemdən sonra nəbilik və yaxud rəsulluq iddiasında olarsa, o həm yalancıdır və həm də böyük küfür etmiş bir kafirdir. Düzünü Allah bilir.